Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıda əsas buraxılışla qarşınızdayıq, studiyada Əsmər Vəlisoydu. Xəbər bültenimizdə nələr var? Qarabağdakı aclıq oyunları artıq erməniləri təngə gətirib. İş o yerə çatıb ki, separatçılar bir-birinin üzünə dururlar. Ətraflı məlumat təqdim edəcəyik, başlayaq Hamusardan. Erməni cinayətləri gün üzünə çıxır. Şuşada daha bir kütləvi məzarlıq aşkarlandı. Rusiyanın da kasetli bombaları var. Sergey Şaygu Ukraynanı hədələdi. Həsən Ruhaniyə cinayət işi açıldı. İranın sabiq prezidenti nədə ittiham edilir? Avtomobil qəzasında ağır yaralanan məşhur blogerin son vəziyyəti necədir? Təbibdən rəsmi açıqlama verildi. Buraxılışımıza son dəqiqə xəbəri ilə başlayırıq. Belə ki, avqustun 15-də saat 18:05-dən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçə rayonunun Şişqaya və Göysü yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqəsi istiqamətində yerləşən bir neçə mövqeyimizi müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb deyə məlumatda qeyd olunur. Davam edirik. Son günlər ermənilərin istər Azərbaycanla şərti sərhəddə istərsə də sülhməramların müvəqqəti yerləşdirildiyi ərazilərdə təxribatları daha da intensivləşib. Belə ki, Qarabağda separatçıların daha bir qanunsuzluğu ortaya çıxıb. Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin müşayiəti altında erməni quldur dəstələrinin aktivliyi davam edir. Bu barədə Kalibr Az Telegram kanalında məlumat verilib. Əldə edilən yeni video görüntülərdə avqustun 15-də Xankəndi, Qaybalı, Laçınlar torpaq yolu ilə qanunsuz erməni silahlı dəstələrinin döyüş mövqelərinə hərbi texnika, canlı qüvvə, sursat və yanacaq çatdırılması qeydə alınıb. Ermənistan tərəfi dezinformasiyalarından da qalmır. Güya ordumuz Avropa İttifaqının müşahidəçilərini atəşə tutub. Müdafiə Nazirliyi yayılan xəbərlərə münasibət bildirib. Avqustun 15-də saat 12:20 radələrində Basarkeçə rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisində güya Avropa İttifaqı müşahidəçiləri və onların avtomobil istiqamətində Azərbaycan ordusunun bölmələri tərəfindən atəş açılması barədə erməni informasiya resurslarında yayılan məlumat həqiqətə uyğun deyil, qarşı tərəfin növbəti dezinformasiyasıdır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Avropa İttifaqı müşahidəçilərinin Ermənistanda şərti sərhəd istiqamətində səfərlərinin vaxtı, onların hərəkət marşrutu, ərazidəki koordinatları, eləcə də avtomobillərin markası və nömrə nişanları Azərbaycan tərəfinə əvvəlcədən təqdim edilir. Azərbaycan ordusunun bölmələri missiyanın səfərləri barədə məlumatlandırılırlar. Bu səbəbdən də Ermənistan Müdafiə Nazirliyinin iddia etdiyi belə bir halın baş verməsi nəzəri və praktiki baxımdan qeyri-mümkündür. Ermənilərə növbəti tərşillə elə güya əməkdaşlarına atəş açılan Avropa İttifaqının missiyasından gəlib. Sözü gedən hadisənin olmadığını deməklə əslində rəsmi Brüssel İrəvan hökumətinin yalanını bütün dünyaya nümayiş etdirib. Avropa İttifaqı missiyasının heç bir patrolu atışma hədəfi olmayıb. Bu barədə qurumun X hesabında bildirilib. Avropa İttifaqı Ermənistan-Azərbaycan şərti sərhədində patrol xidməti həyata keçirir və Brüsselə hərbi vəziyyət, həmçinin məsuliyyət zonamızda baş verən atışma hadisələri barədə məlumat verir, deyə Avropa İttifaqının Ermənistandakı monitoring missiyasının yaydığı məlumatda qeyd edilib. Qeyd edək ki, avqustun 15-də Ermənistan Müdafiə Nazirliyi Azərbaycanın Avropa İttifaqı missiyasının patrolunu atəşə tutduğunu iddia edib. Azərbaycan Müdafiə Nazirliyi isə iddianı təkzib edib. Ermənilərin Qarabağda blokada yalanları ayaq tutub yerimir. Hər nə qədər həqiqətləri təhrif etməyə, başqa cür qələmə verməyə çalışsalar da reallıq gün kimi ortadadır. Laçın sərhəd buraxılış məntəqəsindən erməni əsilli şəxslərin növbəti sərbəst keçidi bunun bariz nümunəsidir.
Beynəlxalq Qızılxaç Komitəsi əməkdaşlarının müşayiəti ilə Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsirli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Report xəbər verir ki, avqustun 15-də məntəqədən Xankəndi Gorus istiqamətində komitəyə məxsus ümumilikdə 9 nəqliyyat vasitəsi keçid edib. Nəqliyyat vasitələrinin içərisində 29 şəxs olub. Onlardan 6-sı Qızılxaç Komitəsinin üzvü, 9-u sürücü, 9 nəfəri xəstə, 4 nəfəri müşayiətçi, 1 nəfəri isə tibb işçisidir. Həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin edilib. Bu, bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidinə heç bir maneənin, hər hansı çətinliyin olmamasını göstərir. Həmçinin Ermənistanın Azərbaycan tərəfindən Laçın yolunu blokadada saxlandığı iddialarının yalan və böhtan olduğunu növbəti dəfə sübut edir. Mənasız hay-həşir, dırnaqarası aclıq oyunları artıq ermənilərin özlərində də ikrah doğurur. Təsəvvür edin, vəziyyət o həddə çatıb ki, separatçılar belə dilə gəlib bir-birinin üzünə durur. Separatçı Ruben Vardanyanın təşəbbüsü ilə Xankəndidə Qarabağdakı ermənilər üçün pulsuz yeməkxana açılıb. Əslində, bu normal haldır. Lakin burada bir neçə sual ortaya çıxır. Separatçıların aləmə car çəkdiyi qondarma blokadada ərzaq qıtlığı yaşanırsa, bəs Vardanyanda bu qədər qida məhsulları hardandır? Niyə ermənilərə yemək, dilənçilərə verilən pay kimi verilir? Erməni separatçı və fəal Artur Asipyan yaranan vəziyyətdə separatçı rejimin dırnaqarası baş nazirini günahlandırıb. Gəlin kasıblar üçün yeməkxanadan danışaq. Əgər insanların maddi problemləri varsa, o zaman hakimiyyət niyə onlara kömək etmir? Mənim Qarabağda heç bir maliyyə problemi yoxdur, sözlərim xalqa yox, hakimiyyətə aiddir. Çünki onların kifayət qədər pulu var, problem büdcənin bölüşdürülməsindədir. Əsas məsələ budur ki, Ruben Vardanyan bütün bu məhsulları və ərzaqları hardan alır? Ona o qədər qida məhsullarını kim verib ki, o, hətta yeməkxana da açıb və özünü reklam etməklə məşğuldur. Mən Qurgen Narsisyana müraciət edirəm. Xalqımızı aşağı pasportlarını göstərdikləri təqdirdə cəmaati dilənçilərin siyasına salaraq onlara bir kasa şorba verirsiniz. Ondansa insanlara müavinət ödüyün ki, mağazalardan lazımı məhsulları ala bilsinlər. Etdikləriniz oyundan başqa bir şey deyil. Problem çıxa, başxaman meçax. Torpaqlarımızın işğaldan azad edilməsi illərlə gizli qalan erməni cinayətlərinin də üstünə işıq saldı. Bugünə dək heç bir xəbər ala bilmədiyimiz minlərlə vətəndaşımızın taleyi yavaş-yavaş ortaya çıxır. Belə ki, Qarabağda daha bir kütləvi məzarlıq aşkarlanıb. Bu dəfə də divarlarındakı hər daşa erməni vəhşiliklərinin həkk olunduğu Şuşa türməsinin ərazisində. Şuşa şəhərində daha dəqiq desək 28 il soydaşlarımızın, həm vətənlərimizin əsir və qeyri-qanuni məhbus həyatı yaşadığı Şuşa türməsinin həyətində ilkin ehtimallara görə 17 nəfərə aid olduğu ehtimal olunan insan qalıqları aşkarlanıb və ehtimal olunur ki, bu insan qalıqları kütləvi məzarlıq 1-ci Qarabağ müharibəsi dövründə öldürülüb və qeyri-insani şəkildə dəfn olunan həm vətənlərimizə aiddir. Burada may ayından bəri aparılan axtarış işləri nəticəsində ən azı 31 şəxsə məxsus insan meyit qalıqları aşkar edilmiş, hansılar ki, 1-ci Qarabağ müharibəsi dövründə əsir və girov götürülərək burada saxlanılan azərbaycanlılara məxsus olması ehtimal edilir. Həmin şəxslər burada saxlanılarkən vəhşicəsinə, qəddarlıqla, yəni döyülməklə, başları kəsilməklə, üzərlərinə itləri buraxılmaqla, yaralı, halsız vəziyyətdə olan soydaşlarımızı donuzlara yem kimi istifadə etməklə, yəni qəddarlıqla qətlə yetirilmiş və elə burada da həmin həbsxananın ərazisində də bastırılmışlar. İyun-avqust aylarında həyata keçirilmiş qazıntı axtarış işləri nəticəsində burada ümumilikdə 34 nəfərə aid insan qalıqları aşkar edilmişdir. Hal-hazırda aşkar elədiyimiz 17 nəfərə aid insan qalıqlarının məzarlığı ümumiyyətlə çirkab sularının yığılması quyusunda yerləşir. Onların qalıqlarına vizual müayinə aparanda görmək olur ki, onlar kəsici, desici alətlərlə onlara zərbələr endirilib, əzalara kəsilib.
onlara hətta nal mismarların odulmasını məcbur edilib. Yəni, bütün nə ki, qeyri-insani hərəkətlər var, o insanların üzərində həyata keçirilib. İlkin olaraq buradan 3 nəfərə aid deməli, insan qalığı aşkara çıxaldı və bundan sonra qərara gəlindi ki, burada tədqiqat işləri aparılsın. Tədqiqat işləri zamanı deməli, iyun ayında 14 nəfərə aid insan qalıqları aşkara çıxaldı. Qeyd edeyim ki, həmin o qalıqlara görə ilkin olaraq müəyyən edildi ki, onlar əzab vəziyyətinə qətlə yetirirlər. Hətta onların sümüklərinin üzərində kəsici alətlərin izlərini də müşahidə elədi. Bundan sonra isə avqust ayında burada tədqiqat işləri yenidən başladı və tədqiqat işləri zamanı ərazidən 17 nəfərə aid insan skeletinin qalıqları aşkara çıxarıldı və hazırda arxa planda gördüyünüz ərazidə, yəni ki, bir neçə skeletin başı bədəndən ayrılmış və ayrı bir deməli, vəziyyətdə dəfn ediliblər. Xatırladım ki, Şuşa şəhərində, Şuşa türməsinin həyətində aşkar edilən məzarlıq işğaldan azad edilən ərazilərdə tapılan sayca 8-ci məzarlıqdır. Belə ki, bundan əvvəl də elə Şuşa şəhərində, Kəlbəcərdə, Xocalıda Fərrux Yüksəkliyi, azad ediləndə Fərrux Yüksəkliyinin ətrafında, həmçinin Xocavəndin Edilli kəndində, Füzulidə, Ağdamın Sarcalı kəndində iki dəfə kütləvi məzarlıqlar aşkarlanıb. Prezidentin köməkçisi Hikmət Hacıyev də Şuşada kütləvi məzarlığın aşkarlanmasına münasibət bildirib. Ermənistan məsuliyyətdən yayınmaq üçün kütləvi məzarlıqların yeri barədə ətraflı məlumat verməkdən imtina edir. Bu barədə prezidentin köməkçisi Hikmət Hacıyev X sosial şəbəkəsində yazıb. Mülki şəxslərin və hərbi əsirlərin saxlandığı, qeyri-insani rəftara və işgəncələrə məruz qaldığı, öldürüldüyü və kütləvi məzarlıqlarda basdırıldığı Şuşa həbsxanası yaxınlığında itkin düşmüş 4000 nəfər azərbaycanlının daha bir kütləvi məzarlığı aşkarlanıb deyə paylaşımda qeyd olunub. Qeyd edək ki, 1-15 avqust tarixində aparılan qazıntı işləri nəticəsində Şuşa həbsxanası ərazisində 17 şəxsə aid olduğu ehtimal edilən insan qalıqları aşkarlanıb. Davam edirik. Beynəlxalq münasibətlər sistemində dağıdıcı amillər arasında bəlkə də ən birinci sırada separatizm gəlir. Formasından və səviyyəsindən asılı olmayaraq, bu, milli, regional və beynəlxalq təhlükəsizliyə təhdid yaradan faktordur. Lakin təəssüf ki, bir sıra ölkələr və siyasi dairələr separatizm məsələsində milli maraqlar, ikili standartlar, selektiv münasibət əsasında yanaşırlar. Bunun ən sonuncu örnəyini isə İspaniya ortaya qoydu. Separatizmdən əziyyət çəkən bir ölkənin başqa bir müstəqil dövlətin, Azərbaycanın ərazi bütövlüyü və suverenliyini hədəf alaraq qondarma rejimə dəstək verməsi ən yumşaq mənada ikiyüzlülükdür. İnsanların rahat həyat tərzinə qarşı təhlükə mənbəyi olan separatizm, terrorçuluq, milli və dini zəmində münaqişələr əksər hallarda xarici təsirlər əsasında, daha dəqiq ifadə etsək, xarici siyasi və maliyyə yardımları ilə ortaya çıxır. İspaniyanın Rusiyadakı səfirliyinin Azərbaycanın Qarabağ bölgəsindəki erməni separatçılarına yardım göstərildiyi barədə açıqlaması qeyd etdiyimiz mühakimələrə ən bariz nümunədir. Bu barədə İspaniya səfirliyi özünün X sosial şəbəkə hesabında paylaşım edib. Hətta səfirlik paylaşımda separatçı erməniləri zaman-zaman dəstəkləyən digər dırnaqarası Avropalı demokratlardan da irəli gedərək, Qarabağdakı xunta rejiminin qondarma bayrağından da istifadə edib. Özü separatizmdən əziyyət çəkən İspaniyanın Azərbaycanda separatizmə dəstək verməsi anlaşılan deyil. Cəmi 6 il əvvəl 2017-ci ildə Kataloniyanın müstəqilliyinə dair referendumda 2 milyondan çox insan müstəqilliyə səs vermişdi. Kataloniyalılar səslərin 90,81% ilə müstəqillik tərəfdarı olduqlarını dünyaya bəyan etdilər. Bunun ardından Kataloniya parlamenti bölgənin müstəqilliyini elan etmişdi. O zaman Azərbaycan Xarici İşlər Nazirliyi
vəkili baş verənləri belə şərh etmişdi. Azərbaycan Respublikası İspanya Krallığının beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyü və suverenliyinə hörmət edir. İndi isə İspanyanın Rusiyadakı səfirliyi beynəlxalq hüququn prinsiplərini kobudcasına pozaraq Qarabağ separatçılarına açıq dəstək nümayiş etdirir. Belə bir vəziyyətdə İspanyanın bu və digər halda separatizmi dəstəkləməsi qəribə olduğu qədər də təəssüf doğurur. Xatırladaq ki, Prezident İlham Əliyev Euronews televiziyasına müsahibəsində separatizm məsələsində qərbin ikili standartlarına toxunaraq deyib. Nəyə görə bizim separatizmə qarşı mübarizəmizə fərqli yanaşma sərgilənir? Nə üçün İspanya Kataloniya referendum keçirməyə icazə vermir? Baxmayaraq ki, onların sayı 5 yaxud 6 milyon nəfərdir və yaxınlıqda öz dövləti olan ermənilərdən fərqli olaraq onların öz dövləti yoxdur. Nə üçün biz separatizmə dözməliyik? Müqayisə üçün deyək ki, Azərbaycan vətəndaşı olaraq Xankəndində yaşayan ermənilərin ümumi sayı Kataloniyalıların sayından ən aşağısı 100 dəfə azdır. Kataloniyalıların heç bir yerdə müstəqil dövləti yoxdur. Bu mənada onların müstəqillik tələbi başa düşülən ola bilər. Ermənilərin isə Qərbi Azərbaycan torpağında məhz Azərbaycanın siyasi güzəşti əsasında yaradılmış dövlətləri var. İndi isə İspanyanın özünün də Kataloniyadakı referenduma reaksiyasına diqqət edək. İspanyanın Konstitusiya Məhkəməsi Kataloniyadakı referendumu və sonradan qəbul edilmiş qərarları anti-konstitusion elan etdi. İspanya Senatı Konstitusiyanın 155-ci maddəsindən istifadə edərək Kataloniyanın özünü idarəsini ləğv etdi. Kataloniya birbaşa Madridin idarəçiliyinə keçdi və bölgəyə rəhbərlik İspanya Başnazirinin müavininə həval edildi. Kataloniya parlamenti buraxıldı. Kataloniyada 20-yə yaxın məmur saxlanıldı, onlara 8 ildən 13 ilədək azadlıqdan məhrum etmə cəzası kəsildi. 30 illik həbs təhlükəsi olan Carles Puigdemont ölkədən qaçaraq Belçikadan siyasi sığınacaq istədi və bugünün özündə də Avropada gizlənir. Öz ərazisində separatizmə qarşı ən sərt addımlar atan İspanyanın Azərbaycanda separatizmə dəstək verməsi riyakarlıq və prinsipsizlikdən başqa bir şey deyil. İspanyadakı separatizm yalnız Basklar ölkəsi və Kataloniya ilə məhdudlaşmır. Ölkənin şimal-qərbində, Galisiyada, Valensiyada, Navarada və daha bir neçə bölgədə geniş muxtariyyat və müstəqillik tələb edən qüvvələr var. Bugün İspanya başqa ölkədə separatizmə dəstək verirsə, öz ərazisində də separatizm dalğasının güclənə biləcəyini unutmamalıdır. Bakunusa baxırsız, Rusiyanın müdafiə naziri Ukraynanı hədələyib. Sergey Şaygu ölkəsinin də kasetli bombalarının olduğunu bildirərək, onlardan istifadə edə biləcəklərinə işarə edib. Еще одна гуманитарная проблема, связанная с решением Соединенных Штатов Америки о поставке Киеву кассетных боеприпасов. ABŞ-nin Kiyevi kasetli bombalarla təmin etməsini mülki əhali üçün yarada biləcəyi fəsadlar hamıya məlumdur. ABŞ rəsmiləri əvvəllər dəfələrlə qeyd ediblər ki, müharibədə bu bombalardan istifadə hərbi cinayətdir. Lakin hazırda rəsmi Vaşinqton və onun tərəfdaşları Ukraynada bu cinayəti törədirlər. Humanitar təşkilatlar isə təbii ki, onları qınamır. Nəzərinizə çatdırmaq istəyərdim ki, Rusiyanın da kasetli bombaları var. İndiyədək humanitar səbəblərə görə onlardan istifadə etməkdən çəkinmişik. Lakin bu qərara yenidən baxıla bilər. До настоящего времени по гуманитарным соображениям мы от их применения воздерживались. Однако это решение может быть пересмотрено. Bu dəfə Rusiya ordusunun atdığı raket atəşləri Lvov şəhərində uşaq bağçasına tuş gəlib. Xoşbəxtlikdən hadisə nəticəsində ölən olmasa da yaralılar var. Ukraynanın bir çox əraziləri, o cümlədən Lvov vilayəti, Rusiya ordusu tərəfindən raket atəşinə tutulub, yaralananlar var. Məlumata görə, Ukrayna hava hücumundan müdafiə qüvvələri ölkə ərazisinə atılan raketlərin böyük qismini zərərsizləşdirə bilsə də, Lvovda bir neçə yaşayış binası vurulub. 2 saat əvvəl bu yer uşaq bağçası olub. Düşən raketin qalıqlarına hələ də burada rast gəlmək olar. Yaxınlıqdakı yaşayış binası dağılıb, yuxarı mərtəbəsi xarabalığa çevrilib, pəncərələr sınıb. Xoşbəxtlikdən hadisə nəticəsində ölən olmayıb. Qeyd edək ki, Rusiya ordusunun Lvovda bir neçə yaşayış binasını raket atəşinə tutması nəticəsində bir az yaşlı olmaqla 15 nəfər yaralanıb.
İranın keçmiş prezidenti Həsən Ruhani'dən nə az nə çox düz 700 min nəfər şikayetçidir. Belə ki, o, fond və valyuta bazarına müdaxilələr zamanı yol verilən qanun pozuntularında iştirak etməkdə şübhəli bilinir. İranın keçmiş prezidenti Həsən Ruhaniyə qarşı cinayət işi başlanılıb. Fars Xəbər Agentliyinin məlumatına görə bu barədə ölkənin xüsusi işlər üzrə prokurorluğunun mətbuat xidmətindən bildirilib. Məlumata görə Həsən Ruhani fond və valyuta bazarına müdaxilələr zamanı yol verilən qanun pozuntularında iştirak etməkdə şübhəli bilinir. Qeyd edək ki, İranın sabiq prezidentinə qarşı cinayət məcəlləsinin 2 maddəsi ilə ittiham irəli sürülüb. Bildirilib ki, 700 min nəfərin şikayəti əsasında Həsən Ruhaniyə qarşı iş prokurorluğa göndərilib. Məlumata görə məsələyə ən qısa zamanda baxılacağı və məhkəmənin qərarı ilə Ruhani barəsində həbs qəti imkan tədbiri seçiləcəyi gözlənilir. Ötən gecə qəza törədən və Nikos Ayağı kimi tanınan məşhur bloger Nicat Şakirlinin son vəziyyəti açıqlanıb. Bu barədə təbibdən məlumat verilib. Ağır yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alan vətəndaş Nicat Şakirli sağ yuxarı ətrafın dirsəkdən amputasiyası diaqnozu ilə təbbin tabiliyindəki kliniki tibbi mərkəzə, Fəxri Rüstəmov sağ əlin kəsilmiş yarası diaqnozu ilə isə təbbin tabiliyindəki sabunçu tibb mərkəzinə təxliyə olunublar. Kliniki tibbi mərkəzdə müalicəsi aparılan Nicat Şakirlinin vəziyyəti stabil ağır olaraq qiymətləndirilir. Hazırda həkim nəzarəti altındadır. Fəxri Rüstəmova Sabunçu tibb mərkəzində sağ əlin iki barmağının kəsilmiş yarası diaqnozu ilə ilkin tibbi yardım göstərilib, zəruri müayinələr aparılıb. Daha sonra vətəndaş özünün və ailəsinin istəyi ilə ambulator müalicə üçün evə buraxılıb. Hadisə zamanı Nicat Şakirlinin mobil telefonu və pulqabının oğurlandığı deyilir. Məsələyə Daxili İşlər Nazirliyindən münasibət bildirilib. Gecə saatlarında Nikos Ayağı adı ilə tanınan bloger Nicat Şakirlinin paytaxtın Nizami rayonu ərazisində törətdiyi yol nəqliyyat hadisəsi zamanı pulqabısı və telefonlarının oğurlandığı iddia olunub. Bu barədə aparıcı və bloger Ramal İsayev sosial şəbəkə hesabında paylaşım edib. Daxili İşlər Nazirliyi məsələ ilə bağlı bildirib ki, blogerin pulqabısı və telefonlarının oğurlanması barədə quruma hər hansı müraciət daxil olmayıb. Xatırladaq ki, sosial şəbəkələrdə Nikos Ayağı adı ilə tanınan bloger Nicat Şakirli qəzaya düşüb. Hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobili ilə tıra çırpılıb. Qəza nəticəsində bir nəfər ölüb, ağır bədən xəsarətləri alan bloger isə xəstəxanaya yerləşdirilib. Davam edirik. Paytaxtda yeniyetmə qız çirkin əməlin qurbanı olub. Belə ki, o təcavüzə uğrayıb və ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Bakıda 15 yaşlı qız abort edilib. Oxazı məlumatına görə hadisə bir neçə gün əvvəl baş verib. Belə ki, təbibin tabeliyindəki Pirallahı Tibb Mərkəzinin ginekologiya şöbəsinin müdiri Aidə Mirzə Məmmədova proseduru həyata keçirib. 15 yaşlı qızın bir müddət əvvəl zorlandığı və hamilə qaldığı bildirilir. Təbibdən verilən məlumata görə vətəndaş qanaxma ilə ağır vəziyyətdə xəstəxanaya müraciət edib. Vəziyyəti ağır olduğu üçün şöbə müdiri əməliyyatı icra edib. Az yaşlı olduğu üçün hüquq mühafizə orqanlarına məlumat verilib, müvafiq izahatlar alınıb. Xəstə kafi vəziyyətdə evə yazılıb. Məsələ ilə bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Və sonda ilin ilk 6 ay ərzində Azərbaycan xarici ölkələrə təxminən 10 milyard dollar dəyərində xam neft satıb. Maraqlıdır. Qara qızılımızı ən çox alanlar kimlərdir? Dövlət Gömrük Komitəsinin məlumatına nəzər salaq. ...2023-cü ilin yanvar-iyul aylarında Azərbaycan dünyanın 19 ölkəsinə 9 milyard 445 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində 15 milyon 540 min tondan çox xam neft ixrac edib. Ən çox neft İtaliyaya göndərilib. Dövlət Gömrük Komitəsindən verilən məlumata görə, bu ölkəyə dəyəri 3 milyard 775 milyon Amerika Birləşmiş Ştatları dollarına yaxın 6 milyon tondan çox neft ixrac edilib. İkinci yerdə İsrail gəlir. 7 ayda bu ölkəyə Azərbaycandan 822 milyon 483 min dollar dəyərində 1 milyon 354 tondan çox neft ixrac olunub. Azərbaycanın neft ixracında 3-cü yerdə Hindistan qərarlaşıb. Yanvar-iyul aylarında bu ölkəyə
666 milyon 500 min dollar dəyərində 1 milyon 122 min tondan artıq neft ixrac edilib. Hesabat dövründə neft ixracının 55%-nə yaxın hissəsi bu üç ölkənin payına düşüb. İxracın 39%-i İtaliyaya reallaşdırılıb. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Bizi aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Saat 23-də təkrar görüşənədək.